Her vaxtınız xeyir değerli izleyicilerim. Zavrat qəsəbəsi Dövlət Yol Polisi İdarəsinin arxasında marşrut xəttinin üzərində belə bir 2 mərtəbə 5 otaq həyət evi satışa çıxıb. Ev 2.2 sotda inşa olunub. Həyətində bir setkası var. 3-4 maşın həyətində yerləşir. Sənəti torpağın çıxarışıdır. Market, bağça, poliklinika, marşrut. Evin 4 bir tərəfində də belə deyək. Gördüyünüz kimi birinci həyətindən başlayaq, sonra keçək evə. Bu arada kanala abunə olub, videolarımı bəyənməyi sizdən xahiş edirəm. Sağda mətbəxdir, özü istəyəm, solda mətbəxdir. Sağ istədə qonaq otağıdır. Yatağı otağı var burada. Qalxaq ikinci mərtəbəyə. Bir yatağı otağı. Bu spalmasıdır, büyük. Bu ise diğer yatağı otağıdır. Qiymət videonun aşağı hissəsində qeyd olunacaq. Yalancı olarsa qiymətində indirim olunacaqdır.